Hayat doğrudan da çok qəribədir. Bir gün yaranan, bir gün. Kədərin nə olduğunu 17 yaşımdan atamın etkisiyle anladım. O gündən en yakın dostum, atam, kardeşim sen oldun ana. Kədərimi seninle bölüşdüm, sevincimi seninle paylaşdım. En yakın həmdəmim oldun, hem ana, hem dost oldun. Senin qocalığın, xəstəliyin en büyük dərdim idi. Her dəqiqə səni düşünürəm, səni axtarıram. Boşdu yatağım, evimdə ayaq izlərini görürəm. Səni yuxularımda, xəyallarımda görürəm. Mənim sığal çəkənim, sənin arzularını mən yerinə yetirdim. Bəs sən niyə mənim arzumu yerinə yetirmədin? Yaşamadın, hətta mənimlə görüşmədən getdin. Məni niyə gözləmədin? Mənə niyə qıydın bu ayrılığı? Son sözün neydi? Gel yuxularımda söyle. Seni görə bilmədiyim için beni bağışla ana, bağışla. Beni tenha koyan anam, beni bağışla. Beni bağışla. Başımda dolanır cüt həsretim. Atam anam eğridir qamətim. Atam anam eğridir qamətim. Siz yoksunuz kalbimde kan ağlaram. Güzel anam deyip yaman ağlaram. Kömeksiz, çetin günde ümidlerim kömeksiz. Bu anıma boşa dastan bağlarım. Tenhalıktan yana yana ağlarım. Kaş bileydin əziz anam, ne çəkirəm bu dünyada. Kaş bileydin tali mənim, əbədilik saldı o da. Sensizliğin intizarı, o da atıb boğdu məni. O anlardan bugünümə, kədər yükü qovdu məni. Yalnızlaşır sen köçeli beşiğim. Yadlaşırdı doğma evim eşiğim. Yalnızlaşır sen köçeli beşiğim. Yadlaşırdı doğma evim eşiğim. Olmayan hasretine ne diyeyim? Olmayan hasretine ne diyeyim? Sensizlikten ben divane ağlarım. Güzel anam deyip yaman ağlarım. Sensizlikten ben divane ağlarım. Güzel anam diye ağlarım. Ürkek səksəkələr gözümdə qalır, taqətim qırılır dizimdə qalır. Gözüm anaların gözündə qalır. Sənin yoxluğuna dözmürəm ana, sən istəyirəm.
Allah dünyasını dəyişən bütün analarımıza, valideynlərimizə rəhmət eləsin. Allah rahmet eylesin. Həyatda olanlara da can sağlığı arzulayıram. Yəqin bizə baxırlar. Onların hər birini buradan salamlayıram. Bu